Bismillahirrahmanirrahim. Ellezine yenkudun ahdallahi min ba'di mithaqih ve yaqta'un ma amarallahu bih en yu'sala ve yufsidun fil ard. Ulaike humul hasirun. O kesler ki Allah'la ona iman getirmek ve itaat etmek barisinde ahd bağladıktan sonra onu pozur, Allah'ın birleştirilmesini buyurduğu şeyleri parçalayır, müminlerle dostluğu, qohum əqraba ile əlaqeleri kesir ve yeryüzünde fitne fesat törədirlər, məhz elələri dünyada ve ahirette ziyana uğrayanlardır. Salam hörmətli izleyiciler, her vaxtınız xeyir olsun. Bəqərə suresinin 27. ayəsinin təfsirinə baxırıq. Xurma dənəsi, tumu xurmanın içində, ortasındadır. Xurmanın şirinliyi tumun hər tərəfini əhatə edib. Xurma yeyilir, amma tumu zibilliyə atılır. Xurmadan ayrılan tuma ərəblər fisk deyirlər. Ümumiyyətlə, ərəblər meyvədən və yaxud çərəzlərdən ayrılan tumlara fasik deyirlər. Qurani kərimə görə haqdan kənarlaşan, düz yoldan çıxan, xaric olan kəslər fisk olaraq adlanır. O kəslər ki, Allahın dinindən xaric olurlar. Onlar fasik hesab olunurlar. Ötən bəhsimizdə qısa da olsa buna toxunduq. Xurma tumları adətən kənara atılır, ayaq altında qalır. Fasiklər də belədir. Qurana görə fasiklər kimlərdir, buna nəzər salaq. Ayədə buyurur, اَلَّذ۪ينَ يَنْقُضُونَ عَهْدَ اللّٰهِ مِنْ بَعْدِ مِيْسَاقِهِ O kesler ki, Allah'la ona iman getirmek ve itaat etmek barisinde ehd bağladıktan sonra onu pozur. Dikkat edin, o kesler Allah'la nece ehd bağlamıştılar ki, sonra onu pozdular. Bunu nece başa düşebilirik? Meğer həmin kesler birbaşa Allah'la danışıb, ehd beyman bağlayıblar, məsələnin aydın olması üçün bir misala diqqət yetirək. Bir odunçu təsəvvür edin, işi peşəsi meşədən odun yığıb və camaata satmaq olan odunçu baltanı köməkçisinə verir. Köməkçisi də baltanı ondan alır. Heç biri bir söz demir. Bu halda köməkçi başa düşür ki, baltanı ona verir ki, odunları doğrasın. İndi köməkçi o baltanı götürüb cəmaatın üstünə şığıyarsa, insanlara xətər yetirərsə, fəsad törədərsə, fasik olacaq. Ona tapşırılan işdən çıxaraq tam başqa bir işin ardınca gedir. Odunçu onunla danışmasa da, baltanı əlinə verib iş tapşırır, əhd bağlayır sanki. Baltanı ona verməklə demək istəyir ki, bekar qalma, yerdə yığılıb qalan odunları doğra. İndi bizim Allah'la olan misalımız da buna bənziyir. Odunçu balta verib ki, get odun doğra, sat qazanc əldə et, yaşayışını təmin et. Allah da bizə ağıl neymətini verib, əhd bağlayıb bizimlə. Get ağılla yaşa, ağılla rəftar et, ağılla inkişaf et. Başqa bir misala da diqqət çəkək, qaranlıqda olan bir şəxsə çıraq verirlər. Heç bir şey demədən, həmin adam çırağı kənara atıb, qaranlıq zülmətdə yol gedərsə, sonu nə olacaq? Allah Teala bizə ağıl çırağı verib, zülmət qaranlıqdan çıxarır. Biz əgər ağılı, çırağı kənara atsaq, sonumuz bəllidir. Hədisdə də buyurulur, Əl-əqlu siracun, ağıl işıqdır, nurdur deyə buyurur əziz Peyğəmbərimiz. Ağıl neməti çıraq kimi insana yol göstərir, doğru yolu nişan verir insana, azğınlıq quyusundan, təhlükəli dərələrdən qoruyur adamı. Buyurur, sənə verdiyim ağıl vasitəsilə pis şeyləri bilirsən, uzaq ol onlardan. Yaxşı işlər görməyin yaxşı olduğunu bilirsən, nəyə görə uzaqlaşırsan?
bilmediğin şeyleri de vahiyden sorur, Kur'an'dan sorur, peygamberlerden, imamlardan sorur. Bunlar da ağıl kimi yol gösterenlerdi, sıracdı, ışıqdı. Bunlar da ağıl nimeti kimi nimetlerdi. Oxuduğumuz ayede keçen əhd peyman həmin ağıl ve vahiydi. Allah bize ağıl verirken bizimle əhd bağlayıb. Sanki hamımız bu büyük nimete sahip olduğundan sonra Allah'a ərz ederek demişik baş üstə. Biz ağılla hareket edəcəyik, ağılla rəftar edəcəyik, ağlımızla yaşayacağıq. Əvvəldə dediğimiz kimi, fasiqlərin xüsusiyyətlərindən biri budur ki, onlar əhd peymanı sındırarlar. Yəni, ağlı kənara qoyarlar. Ağlı kənara atan şəxs vəhyi də, peyğəmbərləri də, Quranı da kənara atacaq. Bu mütləqdir. Bu dəyərlər, bu müqəddəslər ağıllı insan üçün dəyər və müqəddəs olur. Ağlı olmayan şəxs üçün dəyər və müqəddəs bir şey olarmı sizcə? اَلَّذ۪ينَ يَنْقُضُونَ عَهْدَ اللّٰهِ مِنْ بَعْدِ مِيثَاقِهِ İndi ağlı kənara qoyan şəxs üçün Allah'ın göstərişləri, qayda qanun bir mahiyyət kəsb edirmi? Əsla. Ağlı olan şəxs cinayet və terror törədərmi? Ağlı olan düşünür ki, bu aləmin bir nizamı var, qayda qanunu var, digərlərinin də yaşama haqqı var, onun haqqını əlindən nəyə görə almalıyam qətl etməklə? Bəhsimizin bu yerində Allah'ın əhdi nədir? Bu suala cavab verək ki, mövzu tam aydın olsun, səmavi rəhbərlik Allah'ın əhdidir, namaz da Allah'ın əhdidir. İnsan və Allah arasında olan hər bir əhd, İlahi əhddir. Əqli qanunlar və ilahi hökmlər də ilahi əhdin nümunələridir. Bir az öncə fasiqlərin xüsusiyyətlərindən birini nəzərinizə çatdırdıq. Mövzu genişdir, fasiqlərin başqa xüsusiyyətləri də vardır ki, onların növbəti proqramımızda diqqətinizə çatdıracaq inşallah. Hələliksə, sizə Allaha tapşırıram. Vəssalamu aleykum və rəhmətullah.